Salam aziz izleyiciler. Bugün ben size aziz izleyicinin verdiği sualına göre yani ben video hazırlamışam. Demel izleyici bana sual vermişti ki komentarda. Kollektor yani karbüratorda olan kara hissesi boşalır. <laughs> ben de yani SMS vasıtasıyla komentarda yani sual verdim ki yani bildiğim başa düştüm. Siz kollektor deyirsiniz. İzleyici dedi ki bəli kollektordur boşalır. Yani sebep nedir? Burada cürbəcür cür sebepler var. Yəni ona görə də bu videonu hazırlamışam. SMS vasitəsilə bunu, yəni tam məlumat vermək olmaz. Deməli, birinci növbədə yəni açılmağı kollektordan asılıdır. İkinci növbədə isə gördünüzmü, botlardan asılıdır. Kollektordan necə asılıdır? Deməli, kollektordan da həm yəni botların boşalmağı asılıdır, həm də yəni, texi də sönməyi, hava götürməyi də kollektordan çox şey asılıdır. Səbəb nədir? Gördünüz bu kollektor. Səsini eşitdisiz. Bunda daha artıq səs gəlir, yəqin ki, hiss edirsiniz. Və yaxud daha doğrusu, işlədirsiz. Burda nədir? Yəni bu kolektor yumuşaq xüsusiyyətdə, yəni yumuşağıdır özü. Yəni bunu boltlarla sıxanda hər an deformasiyə götürmə ehtimalı çoxdur, çünki şurublar bağlana hissələr ola bilsin, yəni kolektor bu qaydada, yəni qıraqlarını əyir. Əslində əyir, yəni burada bilmək olur kollektorun bot bağlanı hissələri burada məsəl bu hissələrdə çatığı varsa, yəni bu botlar bağlananda, yəni deformasiyaya götürür, əyilir. Amma digərdə isə yəni amma nə ehtimal azdır, yəni çünki gördüyünüz kimi bunun bağlantı hissələrinə fikir versəniz, yəqin ki, kamerada görsənir, fərqlidir. Həm daha da bəlkdir, yəni keyfiyyətlidir. Bu yumuşaktı. Gördüğünüz gibi bolt izleri götürüp burada. Diğerinde ise bolt izleri yoktu. Yani her ikisi de iş, işleyendi. Yani işleyen yani, iş teknikanın üstünden açmışam. Yani vaziyetini görürsünüz. Demek ki, bu kollektorlardan da asılıdır. Ve bir, bir de boltlardan asılıdır. Yani elbette ki collector hansı yaxşıdır? Elbette ki berk. Berk soft. Yani bile eline götürende İstər istəməz bu kolektor səs çıxadır elə bir bəkdə yəni hissələmə olur. Amma digərdə isə götürəndə nəsə yumuşaq gəlir elə bir. Yəni o kişinin aydın oldu deyə yəni, nə demək istəyirəm. İkinci növbədə həm şeyə ni bacardığım qədər videoları izah eləyirəm. Yəni bu botlardan yəni iki növ olur, daha doğrusu üç növ olur. Deməli kamera məndədir. Yəni nəzə 3 olur. Birinci məsəl bolt belə deyək. Parlıq digər rəngdə olur, digər isə qara rəngdə olur. Yəni burada səbəb nədir? Yəni qara biraz bərkdir. Bu parlıq deyən isə yumuşaqdır. Yəni bunlar test zarvat olur. Birinci növbədə bunun fərqliliği budur. İkinci növbədə isə bu qaraların məsəl görürsüz də parlıqın qravə boyuram. Bunları qoydum qara bunda görürsüz məsəl. parıldını parıldayan da yani parıldayan bolt. birinin deyək şaybaları var, digərinin yoxdur. Həmçinin bu qaraların da eyni, yani eyni cürəsi var. Məsəl boltları olan da var, olmayan da var. Hal-hazırda məndə 8-lik yoxdur, mən göstərmək üçün 10-luq var. Burada da yəqin görürsüz. Bu yani 10-luq gedir, bunlar 8-lik gedir. Bunda da eyni vəziyyətdə görürsüz. Yəni bacardığınız qədər həmişə deyirəm pružnovoy və öz düş şayba olanlar olan yəni şruplardan istifadə edin. Çünki onlar həmişə yəni sıxılı vəziyyətdə saxlayır. Amma digərlər isə yəni açılmaq ehtimalı çoxdur. Yəqin ki, aydın oldu və bir də siz məsəl kolektoru bağlayırsınız silindrin üstünə. İndi mən bunu göstərəcəm sizə. Əlbəttə ki, Hyundai-də 40.000-5 idi. Tənk videoda 44.000-5-i yəni sizə təqdim etmişdim. İşləməyə, yəni keyfiyyətinə görə Hyundai, yəni silindrlərindən istifadə edirəm mən. Yəni bu birinci deyil. Yəni sadəcə olaraq sahibi nə deyir? Yəni sahibi olur deyir ki, pul problem deyil. Yəni əsas odur ki, texnika işləsin. Sahib onu deyəndə yəni mən də əlbəttə ki, işi daha da yəni keyfiyyətli görmək istəyirəm və gedirəm əlbəttə ki, özüm axtarıram Hyundai porşin silindir 40-da 40, 44-5 sməsəl 44-5-i axtarıb gətirirəm və taxıram buna. Məsələn, daha yaxşı kollektor dediyim kimi bunun səsi artıqdı, bunun zəifdir. Yəqin ki, çox bayaq, yəni gördüz, eşitdik səsinin. Yəni sahibi deyir, məsəl, bunun nə tə lazımdır? Sən yığ, yəni pula görə narahat olma indi. O sahibi onu diyəndə əlbəttə ki mən daha da irəlişdirəm. Ona görə də yəni bu cür zavçastlarda fərqləri var və yaxşın taxanda yaxşı olur, məsəl bir az zəifini taxanda bir az zəif olur. Obşin. Keçə yəni əsas məsələ. Deməli kolektorisiz bura bağlayanda bu qaydada. Bilmirəm indi sizdə bu alət var mı? Buşdan gədilənər bolt bağlanan hissəsini mən əlbəttə ki ölçürəm dəqiq bilmək üçün bu qaydada ölçürəm və kolektordan və silindrin arasında yəni olan məsafəni bilirəm və həmin məsafəyə uyğun bir dənə bolt məsəl bu boltdu almışam və bu boltu şayba qarışıqlı ölçürəm və ucunu kəsirəm məsəl gördüz ki burada artıqdır yəni bu hissəni kəsirəm ki yəni bolt bağlananda bu kolektorun dibində yəni əndirəm kamerada görsən. Burada bir balacı deşik var. Həman deşiyə kimi, yəni girir və ordan oyna yeri yoxdur. Yəni bolt ora dirənməsin və bolt ora dirənsə, kollektor yəni belə sıxa bilməyəcək. Ona görə yəni bu ölçdüyüm uzunluğuna görə deyək, burada yazılır dəyə ya, milliləri. Neçə santimdir. Obşin həman deyək bu uzunluqdur, dərinliyi. Boltu belə qoyuram. Təxminən 1 2 3 milli qısa kəsirəm ki, yəni həman hissəyə dəyməsin. Pakestiram öz yerinə bağlayıram. Əgər üstündə bolt yoxdusa kollektorun. Yox, əgər üstündə kollektorun boltu varsa normal gedirsə, yəni, mən ona da əl dəymirəm. Və bir də boltu bağlayanda bu cür boltları bağlayırsınız bura. Həmişə fikir verin. Boltu bağladınız. Burada boşluq var. Həmin hissədə, yəni boşluqda siz boltun yəni çıxmağını görməlisiz. Əgər bolt çıxmağını görmürsüzsə, yəni həmen bolt açılacaq. Çünki niyə? Əgər bolt çıxmırsa, yəni burada olan rezba hissəsi az bağlanır. Bolt yəni çıxanda onda tam əmin olursunuz ki, yəni rezbanın hamısı istifadə olunub. Yəni bolt daha artıq yəni rezbadan tutub. Ola bilərsiniz bunu belə bağladınız bu qaydada. Oradan görsənmədi bolt. Bolt görsənmədisə deməli normal rezba girməyib, yəni çərir. Sıxılma və yəni sıxma qabiliyyəti azdır. Yəni ona görə də bu siz bunu ölçüb bu qaydada, yəni bağlamalısınız. Bəlkə yəni artıq tutum olsun. Dəqiq ki aydın oldu. Artıq tutum olmalıdır. Yox, yenə deyirəm, bu bu qaydada görsənmirsə, yəni o artıq tam tutulmuyor, yəni silindrə, kollektor tam bağlı deyil. Ona görə də bacardığınız qədər yəni dibinə kimi bağlayırsınız, ölçürsüz içəridə boşluq var. Həmin boşluqdan az istifadə edib bu qaydada. Bu qaydada məsələ rəzba gəlir, gəlir, gəlir və bu qaydada saxlayırsınız balaca boşluğu. Digər tərəfdə də isə amma digər tərəfdə yer var. Yəni digər tərəfdə bolt, yəni bu qaydadan belə deyək, bunu açım indi. Yəni görürsüz çıxır. Yəni burda ziyanı yoxdur. Yəni burda uzun eləyə bilərsiniz. Belə də qalsa yəni bunun ziyanı yoxdur. Əsas digər tərəfdə dediyim kimi ölçürsüz və ölçüdən 1 2 3 mm balaca kəsirsiz ki, yəni bağlayanda korpusa dəyməsin. Yəni tam otursun. Dəyəngi kain oldu. Siz bu qaydada bunu eləyirsiniz. Kolektor dediyim kimi bacardığınız qədər yəni bərk materialdan alın. Bunun növləri var. Bir izləyicim yenə yəni, yazmışdı ki, bu kollektorun demir qırıntıları olan da var. Bəli var. Cürbəcür şeylər var bunların, yəni modelləri. Məsələ gördünüz kimi mən dediyim bərk kollektorun arxa hissəsindən baxsanız kvadratdır. Yumuşağın dairəvidir. Yəni kürbəcüyəni fərqləri var bunun. Yəni bura siz diqqətlə fikir versəniz, deməli bu Hyundai idi arginasinindir. Və bu da kolektördür. Original kolektördür. Yəqin ki deşiklərini görürsüz. Yəni forması kvadratdır. Yəqin ki aydın oldu. Amma bunun isə dairəvidir. Yəni bu cür şeylərdə bunun fərqi var. Ona görə də yəni avanda yəni diqqətlə fikir vermək lazımdır. Bu qaydada. Dədim kimi boltlarını ölçürsüz və bağlayırsınız. Yenə yəni açılsa, orada bir artıq bir yol var. Yəni ondan oyana yoxdur. Həmen boltun başında Bir balaca kley sürtürsüz, balaca, əmən isəyə. Bağlayırsınız. Bağlayırsınız və ilə saxlayırsınız. Siz bura yəni super kley də eləyə bilərsiniz və bir də iranski kley var. 2 dənə bir-birinə qarışdırırsınız. Onu da qarışdırıb başına sürtüb bura bağlaya bilərsiniz. Yəni bağlayırsınız, saxlayırsınız, qurusun və açılmasın. Yəqin ki, adını aldı. Burada başqa artıq yəni başqa bir şey yoxdur. Dədim kimi, əsas yəni bu birinci balta fikir verməli lazımdır. Yəni bu qaydada rezba onu yəni tam tutsun. Ola bilər, yəni siz bağlayanda kollektora şrupu keçirirsiz, yəni fikri vermirsiniz deyə də. Bir beləcə bir balaca rezba çıxır kollektoruna. Belə də məsəl balaca çıxır. O balaca də yəni o tutunma qabiliyyəti azdır. Ən azı yəni bu boyda çıxmalıdır ən azı. Ki yəni burdan silindrə yəni normal rezba tutabilsin. Yəqin ki aydın oldu. Burada başqa bir şey yoxdur. Bacardığınız qədər şaybasız botlardan istifadə etməyin çünki bunlar tez boşalır. Vətən videoda səhv etmirəmsə demişdim. Və bir də nə də video hazırlamışam, onu da sizə, yəni vaxt olanda paylaşacağam, paylaşacağam daha doğrusu. Yəni videonu çəkirəm, yəni adı nədir? Niyə orta blok hissədə olan şuruplar açılır? Məs bu boyda blok, botlar olur, onlar açılır, yakərə ilişir və start el çıxmır. Elə bilirsiz ki, yəni mühərrik vurur. Sabab nədir? Yəni həmin videoda mən sizə, yəni yenə də tam məlumat verəcəm. Yəqin ki, aydın oldu. Burada başqa bir şey yoxdur. Mən özüm, yəni sahibiyən tələb etsə pul problem deyil. Əsas odur texnika daha yaxşı olsun. Onda mən əlbəttə ki, Hyundai silindir forşun istifadə edirəm. Yəni digər silindir forşunlardan fərqli olaraq bu hardasa 13 manatdır, digərləri isə 10 manatdır. Yəni 2-3 manat fərqi var. Yaqın kəldin oldu və kolektorlarda cürbəcür, yəni dediyim kimi fikir versəniz kvadratdır, silindr də kvadratdır. Amma digər kolektorda isə dairəvidir. Yəni bunun yəni qorxuluca bir şey varmı? Qorxuluca bir şey yoxdur. Sadəcə bax yəni keyfiyyətinə görə yəni öz fiquru var da, belə deyə görün, görünüşü var, keyfiyyəti var. Bu kolektor səsi belə gəlir. Digər kolektorda isə yumuşaq gəlir. Yaqın kəldin oldu. Bu yumuşaqdır. Bu kolektor isə bərkdir. Yəni bunlar biraz çətin tapılır, yəni bilmirəm niyə, nə səbəblə görə. Sıf, məs, bunlar yəni çıxır ən çox. Və ümumsin belə də ola bilər siz tərəflərdə. Bunlardan çox ola bilər. Ola bilər siz deyirlər bunlar pisdir. Yəni mən bunu istifadə edirəm, bunlar yaxşı. Çünki bunlar tulka olan hissələr də hər deyəndə yəni sarvat olmur. Çünki özü bərk olduğuna görə içindən yəni tulka çıxmaq ehtimalı azdır. Əlbəttəki, yəni iki barmaqla sıxmaq lazımdır onu. Bu qayda da yox. Sadəcə iki barmaqla sıxıb, yəni normal bəs eləyir. Yəqin ki, adın oldu. Yenidən deyirəm həmişə. İndi ot bilçən sezonunda onu belə tez-tez ot bilçən texnikalarını, yəni videolarını paylaşım. Qismət olsa qışda albettəki odun doğrayan dərsliklərə, yəni məlumat verəcəm. Yəni onlara da baxıram mən. Hələ hələ də sezon deyil ə arada yəni həmen texnikalar gəlsə ot. Yəni odun doğrayındır və onlar da yəni sizə məlumat verəcəm. Səf yəni ot biçənlərdə yəni nə təlim məsləhət verirəm, nələr, məsələ etdiyim, nələr etmək olur, nəyi necə bağlamaq olur. Yəni obşin məlumat verəcəm yəni sizə. Yəqin ki aydın oldu. Hələ ki bu qədər. Kanalımıza bunu olmağı unutmayın. Qismət olsa yəni növbəti videoda görüşmək ümidilə özünüzdən muaid olun.